Qusarda polis əməkdaşları tərəfindən pandemiya qaydalarına nəzarət məqsədi ilə növbəti dəfə reyd keçirilib. Əhalinin sıx olduğu əraziləri əhatə edən reyd zamanı bəzi vətəndaşların pandemiya qaydalarına əməl etmədiyi aşkar olunub. Tətbiq olunan cəlmələrə, dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq, hələ də Qusarda pandemiya qaydalarına əməl etməyənlərə rast gəlinir. Xüsusilə pandemiya qaydaları qapalı məkanlarda pozulur. Koronavirusun sürətlə artdığı dövrdə bəzi Qusar sakinləri qapalı məkanlarda ya ümumiyyətlə tibbi maska taxmır, ya da tibbi maskadan düzgün istifadə etmirlər. Qaydalara əməl etməyən bu şəxslər müxtəlif bəhanələr gətirməklə özlərinə haqq qazandırırlar. Tibbi maskadan həmişə geyinirəm, nə isə də biraz aşağı düşdü, danışa-danışa. Saqqal mişaçılıq elədi. İndi gəlmişəm. Necə? Müştərilə danışırdınız, hazırda da sizə. Yo, indi gəldi, prosedur, indi gəldi ona görə. Ançetin deyil, nəfəs çıxır ona görə. Necə? Belənki rahatdır, belənki. Rayon polis şöbəsindən verilən məlumata görə, son günlər Quba və Xaçmazda virusa yoluxanların sayının artması nəzərə alınaraq, Qusarda pandemiya ilə mübarizə tədbirləri daha da gücləndirilib. Postlar qurulub, qonşu rayonlardan Qusar rayonu ərazisinə gələnlərin qarşısı mütəmadi alaraq, icazəsi olmayan gələnlər şəxslərin qarşısı alınaraq, barələrində inzibati qədər tədbirlər görülür. Qusar rayonu ərazisində qapalı məkanlarda təhkik adamlar aşkar olunur. Həmin şəxslər barəsində inzibati qaydada tədbirlər görülməsi davam etdirilir. Reyd zamanı həmçinin polis əməkdaşları tərəfindən həm qapalı məkanlarda, həm də ictimai nəqliyyatda sakinlərlə maarifləndirici söhbət aparılıb, pandemiya qaydalarına əməl olunmağın vacibliyi bir daha izah edilib.